Planetimiz 3-cü Dünya Müharibəsinin astanasındadır və əgər iki nüvə dövləti bu ideyadan əl çəkməsə, bu, bəşəriyyətin çox hissəsini məhv edə bilər. Konkret az xarici media istinadən xəbər verir ki, bu fikri Amerikalı hərbi analitik Neil Ferguson deyib. Onun sözlərinə görə, ən azı iki dövlətin bəşəriyyətin böyük hissəsini məhv etmək üçün kifayət qədər nüvə başlığına malik olduğu bir dünyada bu ölkələrin liderləri nüvə müharibəsi başlamaqdan imtina edənə qədər uzun sürət davam edəcək. Bu, bizi Rusiyanın Ukraynaya təcavüzünə qaytarır. Amerikalı analitik qeyd edib ki, məsələn, Çin gələn il Tayvanı işğal etsə, ha belə İranla onun regional düşmənləri Ərəb dövlətləri və İsrail arasında müharibə başlayarsa, yəqin ki, biz təkcə 2-ci soyuq müharibə haqqında deyil, 3-cü dünya müharibəsi haqqında da danışmalı olacağıq. Ferguson xatırladıb ki, hazırda prezident Vladimir Putin Qərbin Rusiyaya hücumuna cavab olaraq taktiki nüvə silahlarını istifadəyə hazır vəziyyətdə saxlayır. Kreml isə artıq belə bir hücumun hazırlanmasının lehinə arqumentlər irəli sürüb. Həmçinin bildirilib ki, Ukraynadakı müharibə Ağ Ev rəhbəri Joe Bidenin mümkün olan hər yolla qaçmağa çalışdığı 3-cü dünya müharibəsinə çevrilə bilər. Və buna görə də Ukraynaya Polşadan qırıcı təyyarələr almağa kömək etmir, həm də ölkəmiz Ukrayna hava məkanını bağlamaqdan imtina edir. ABŞ-ın keçmiş prezidenti Donald Trump hesab edir ki, Rusiya öz məqsədlərinə çatmaqda dayanmaq fikrində deyil, ona görə ki, indiki ABŞ administrasiyasında heç kim onunla, xüsusən də prezident Vladimir Putinlə danışa bilməz deyə analitik vurğulayıb. ABŞ prezidenti Joe Biden bir daha ölkəsinin Ukraynaya quru qoşunlarını göndərməyəcəyini, çünki bu halda 3-cü dünya müharibəsi başlayacağını bəyan edib. Bundan əlavə qeyd edilir ki, Rusiyanın öz ərazilərini və maraqlarını müdafiə etdiyi üçün dünya müharibəsi başlaya bilər.